Azərbaycanda fəaliyyət göstərən könüllü təşkilatlar və hərəkətlərinin üzvləri üçün 9 may faşizm üzərində qələbənin 76-cı il dönümü ilə əlaqədar Xarici İşlər Nazirliyi və AOD Universitetinin birgə təşkilatçılığı ilə Heydər Əliyev Fondunun dəstəyi ilə ərsiyə gətirilən Bakı Media Mərkəzinin prezidenti Arzu Əliyevanın baş prodüseri olduğu Hədəf Bakıdır. Hitler neft uğrunda döyüşü necə uduzdu filminin nümayişi təşkil olunub. Bakı, Avqust 1945-ci il 4 il davam edən Dağlıq müharibədən sonra Qızıl ordunun tərkisi olan milits əsgərləri məhəiyyət yerləməyə məhbuddur. Tədbirin əvvəlində Azərbaycan xalqının 2-ci Dünya müharibəsində iştiraki və faşizm üzərində qələbə qazanılmasında oynadığı rolu əks etdirən qısa foto sərgi nümayiş etdirilib. Tədbirdə AD universitetinin prorektorı Fariz İsmayılzadə və Xarici İşlər Nazirliyinin mətbuat xidmət idarəsinin rəis elə Abdullayev açıkhış ediblər. Çıxışlarda II Dünya Müharibəsində soydaşlarımızın göstərdiyi şücaət haqqında danışılıb və gənclərin bu istiqamətdə məlumatlılığının, hətta tariximizin daha dərindən öyrənmələrinin əhəmiyyəti vurğulanıb. Müstəqilliyimiz bərpa edildiyi vaxtdan etibarən ilk dəfə olaraq 9 may qələbəsinin ikiqat fəxrlə qeyd olunduğu vurğulanıb. Bu xüsusda 2020-ci ildə 44 günlük Vətən müharibəsində Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında torpaqlarımızı işğaldan azad edən müzəffər Azərbaycan ordusunun qazandığı tarixi zəfərin əhəmiyyəti nə bəhs edilib. Bütün şəhidlərin xatirəsi 1 dəqiqəlik sükutla anılıb. Daha sonra Bakı media mərkəzinin ssenarist və redaktoru müəllim Həsənovun Hədəf Bakıdır. Hitler neft uğrunda döyüşü necə uduzdu filminin ssenarisi, necə ərsəyə gətirilməsi barədə çıxışı dinlənilib. Çıxışlardan sonra filmin nümayişi baş tutub.